Məşhur meyxanaçı Pərviz Bülbülə verilişlərin birində maraqlı etirafı ilə diqqət çəkib. Ölkə TV xəbər verir ki, meyxanaçı bildirib ki, sənət yoldaşları ilə birlikdə Türkiyəyə toy məclisinə gedib. Məclisdən çıxıb otelə yollananda artıq gecə saat 3-4 radələr olub. Pərviz dostlarından bir qədər aralda olduğu üçün üzbəüz gələn və içkili halda olan qadın tərəfindən döyüldüyünü etiraf edib. Amma səbəbini hələ də bilmədiyini deyib.